bu ortada adımı görəndə bilmişəm ki, mən Qadmir ştatındayam və mən buna etiraz olaraq söyləmişəm ki, mən 4000 manat verdiyim halda 3 aylık diplomla çay təhsilini nə üçün mən Xadima ştatında olmuşam, mənə verilən vədləri yerinə yetirilmədiyi üçün mən zərzəmə çıxmışam. Kanalımıza müraciət edən Nərmanov rayon sakini Ayna Əmirova bildirir ki, o 2014-cü ildən Nəsim rayon 211 sayılı tam orta məktəbdə laborant vəzifəsində çalışıb və məktəb direktorunun israrı ilə o işdən çıxıb. Şikayətçi deyir ki, məktəb direktoru məktəbin digər işçi Ziyafət Qurbanovadan işə götürülməsi üçün ondan 4000 manat alsa da, sonradan ona məlum olub ki, ali təhsilli olmağına baxmayaraq xadimə vəzifəsində adı gedir və bundan sonra həmin şəxs də öz ərizəsi ilə işdən çıxıb. Vətəndaş əlavə edir ki, bununla bağlı Elm və Təhsil Naziri Emin Əmrullayeva və digər qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video süjetdə. 2014-cü ilin yanvar ayından Bakı şəhəri Nəsim rayonu 211 tam orta məktəbdə fizika laborantı kimi çalışıram. İlk öncələr Həcər xanım olan münasibətim çox yaxşı idi. Ancaq son 7 ayda onun mənə qarşı agresiv davranışlarını gördüm və agresiv israrla məni işdən çıxmaqla hədələyir, işdən çıxmağımı tələb edirdim. Həmin ərəfədə işə qəbul olunmuş Ziyafət Qurbanova ilə əlaqə saxladım. Məsələdən belə bəlli oldu ki, mənim işdən çıxma səbəbim sırf Ziyafət Qurbanova ilə əlaqəlidir. Daha sonra işittim ki, Ziyafət Qurbanova sentyabr ayında öz ərizəsi ilə işdən çıxıbdır. Məsələn, mahiyyətini öyrənmək üçün onunla bir səs WhatsApp yazışması etdim ki, bunlar fakt olaraq məndə hələ ki qalır, hələ də qalır. Və o söylüyür, mən 7 ay bundan öncə 211 sayılı tam orta məktəbə çağırmışam, boş blanka qol çəkdiriblər mənə və məni Həcər xanım Şəfəq Balıyevanın yanında katibə müəyyənləşdiriblər, məni inandırıblar ki, sən laborantsan. 3 aydan sonra mən bilmişəm ki, bu ortada adımı görəndə bilmişəm ki, mən xadimə ştatındayam və mən buna etiraz olaraq söyləmişəm ki, mən 4000 manat verdiyim halda 3 aylı diplomla 3 aylı təhsilini nə üçün mən xadimə ştatında olmuşam, mənə verilən vədlər yerinə yetirilmədiyi üçün mən sentyabr ayında işdən öz ərizəmə çıxmışam. Burada bu videoda, bu səs yazısında Ziyafət Qurbanova məktəbin direktoru Həcər xanımın adını çəkir. Direktor müavinləri Şəfəq Balıyeva və Rav Xan Kişiyevin adını çəkir və vasitəçi olduğunu, yəni pulu verilən insanın vasitəçinin adını çəkməsə də, yəni vasitəçi olduğunu söyləyərək bunların məsələdən hali olduğunu söylüyor. Bundan başqa bu məsələ araşdırılsın və mütləq şəkildə öz həllini tapsın. Bundan başqa məktəbimizdə Günin Mehdiyeva və Səbinə Ağayeva iki xanım da ali təhsildə olulu. Məktəbimizdə laborant kimi xadimə ştatında olan laborantlardır. Həmçinin 2021-ci ilin iyulun ayın 18-də məktəbimizin keçmiş salxozu Heydər İmanov məktəb rəhbərliyi Həcər xanım tərəfindən işdən çıxarılır. Və heç bir direktorun səlahiyyəti deyil ki, məktəb direktor müavinini işdən çıxarılsın. Bu məsələ də ciddi şəkildə araşdırılmalıdır. Bu məsələ ilə bağlı mən Bakı Şəhər Təhsil İdarəsi, daha sonra nazirimiz, cənab nazirimiz İmin Əmrullayev, Daxili İşlər Naziri, DTX-yə, sonra Bakı Şəhər Korrupsiya İdarəsi və prokurorluğa müraciət etsəm də hələ ki müsbət rəy ala bilməmişəm. Buradan mən üz tuturam ölkə başçımız cənab İlham Əliyev və onun birinci xanımı Mehriban Əliyevaya mütləq şəkildə bu məsələlər araşdırılsın. Bu öz başınalığa son qoyulsun. Bunu edən hər bir kəs, yəni adları çəkilən hər bir kəs hüquqi müstəvidə cəzalandırılsın. Təşəkkür edirəm. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.